Son vaxtlar Ermənistanın mübahisə və gərginlik predmetinə çevirdiyi yüksək dağlıq ərazidə. Işıqlı dağında dəniz səviyyəsindən 2658 metr yüksəklikdə yerləşən Qaragöl gölü Laçın rayonunun ərazisinə aiddir. Gölün uzunluğu 1950, maksimum eni 1250, sahil xəttinin uzunluğu isə 5500 metrdir. Hesablamalara görə göldə suyun həcmi 10 milyon kubmetrdir. Xüsusi maraq doğuran yüksək dağ göllərindən biridir. 1964-cü illərdə gölün Ermənistan sahillərində heyvandarlıq firmaları tikildi. Nasos stansiyaları vasitəsilə gölün suyundan Gorus rayonunun əkin sahillərinin suvarılmasında istifadə edildi. 1980-ci illərdə ilə Azərbaycan və Ermənistan arasında hər iki dövlət SSR tərkibindən olduğundan bu sərhəd məsələləri o qədər də gündəmdə deyildi və təsadüfü deyil ki, Sisiyanda və Qoristə Ermənistan ərazisində su problemi olduğundan həmin Qaragöl su ehtiyatının 30%-ına qədərini biz Ermənistana verirdik. Və bundan sonra 1990-cı illərin əvvəllərində Ermənistanın Azərbaycanın digər ərazilərini işğal etməsi ona gətirib çıxartdı ki, ermənilər yanlış şəkildə başa düşdülər ki, güya ki, bütün bu ərazilər onların olub. Politoloqun sözlərinə görə Azərbaycan müstəqillik qazanandan sonra Ermənistan-Azərbaycan Dağlıq Qarabağ münaqişəsi başladı. 28 ildən sonra Azərbaycan əks hücum əməliyyatı zamanı 44 günlük vətən müharibəsində öz torpaqlarına sahib çıxdı. Artıq bugün Azərbaycan müstəqil ölkə kimi sərhədlərini müəyyən edir. Biz əsas hədəflərimizi bütün əslində dövlətlərə bildirmişik və indi də qeyd edir ki, bizim hərçilərimizin olduğu ərazi heç də Ermənistan ərazisi deyil. Çünki məsələn Fransa bu əraziləri Ermənistan ərazisi adlandırmışdı. Bir açıb xəritəyə baxsınlar, bir açıq kartografiya ilə məşğul olsunlar və görsünlər ki, söhbət hansı ərazilərdən və hansı coğrafiyadan gedir. Azərbaycan bütün dövlətlərinin sərhədlərini tanıyır. O cümlədən Ermənistan dövlətinin daxili torpaqları ilə işi yoxdur. Bizim işimiz yalnız və yalnız öz ərazi bütövlüyümüzün tamamilə bərpa edilməsi və sərhədlərimizin müəyyənləşdirilməsidir. Qaragöl gölü vaxtilə Azərbaycan SSR Nazirlər Sovetinin 17 noyabr 1987-ci il tarixli qərarı ilə yaradılan eyni adlı dövlət qoruğunun ərazisində yerləşir. Qeyd edək ki, uzun illər ərzində gölün suyu həm çirklənib, həm də suyun səviyyəsi aşağı düşüb, həmçinin ətraf talanıb, bitki örtüyünə ciddi ziyan dəyib.